İki dənə bölüşəydin bizimlə. Təşəkkür edirəm. Rəqiblərimə gələndə samsı bir-birindən güclü rəqiblər idi. İkisini rəqiblərimin yarı finalda 4-də 1-də axırın saniyələr tutdum. Rəqiblərimlə xalda geridə idim. İnşallah axırın saniyədə qələbə qazana bildim. Çox sağ olun. Doktor Ölkət çempion oldum, Allah'ım da olsun. İnşallah hədəf Avropa Mirdən medal gətirməkdir. Məhdçilər uyğun görsün. Bu qədər. Üzərimdə əmək olan məhdçilərə, valideynlərimə, qohumlarıma, hamısına dərin təşəkkürümü bildirirəm. Çox sağ olun.